Ki, nə yaxşı ki varsan ya Əbu Abdillah. Sənsiz günümüz necə olardı? Nə yaxşı ki varsan və bizimsən, nə yaxşı ki səni sevmişik, nə yaxşı ki sənə əzadar olmuşuq, nə yaxşı ki şərəflilərin yolun gedirik, izzətlilərin yolun gedirik. Sənin qarşıya kimi çıxardıblar, kimi müqayisə eləmək olar, cəmaat kimin dalınca düşüb gedir, biz sənin dalınca gedirik. Biz sənin adın gələndə istəyimiz olmasa da Hüseyin deyəndə ürəyimizin bəndi qırılır bizim. Biz Hüseyin deyəndə gözümüzdən qeyri-ixtiyari yaş gəlir. Təşəkkür edirəm ki, nə yaxşı varsan, nə yaxşı sənin Kərbəlan var, nə yaxşı məclislərin var. Bu gözəl günləri bizə bu ildə yaşatdın. Bu sözə qiyamətdə şahidim. Özün şahidsən, Allahın şahiddir. Bizim həyatımızın ən gözəl günləri səndən keçib.